Hörmətli tanıqlar və cənablar, sizi xərclər nazirinin hafız duyuram. Bildiyimiz kimi Azərbaycanda ilk rəsmi səfərdə Gürcistan Xarici Naziri, Gürcistan Baş Naziri Mavini Giorgi Kvirikashvili biz indicə düzgün büyük çox geniş təqdimində görüşlər keçirdi cənab nazir, həm cənab prezident onu qəbul edib, baş nazirlə, İri Məclisin spikerindən görüşlər, bir də Xarici Nazirində, ilk növbədə təbii məsələ kimi nəqədək görüşdür, sonra geniş təqdimində ümumiyyətlə deyə bilərəm ki, Gürcistanla Azərbaycan arasında strateji əməkdaşlıq gündən günə gücləndirilir. Biz müzakirə eləmişik, siyasi baxımdan razı gəlmişik ki, mən deyə bilərəm ki, bütün məsələlərə baxanda Azərbaycan və Gürcistan beynəlxalq təşkilatlarda eyni növbəyə çıxışırdır. İqtisadi məsələləri biz müzakirə eləmişik. Bilirsiniz, həm enerji baxımdan, həm də Bakı-Tbilisi qaz dəmir yolu məsələlərinə çox geniş müzakirə elədik. Təbii razılar gəlmişik ki, bu Bakı-Tbilisi qaz dəmir yolundan başqa çox önəmli nəqliyyat dəhlizidir və onun görəndə biz bu sistemi gücləndirməliyik. Ümumiyyətlə, belə bir təklif gün səsləndirilir bu cənab prezidentin adından ki, Azərbaycan və Gürcistan çox güman ki, bir birliklə bu dəhlizi təqdim etməliyik dünyaya, ilk növbədə Avropasiya, Çinə və s. ölkələrə ki, bu dəhliz tezliklə istifadəyə düşsün. Bildiyimiz kimi artıq Gürcistan arasında dəmir yol tikilib. Biz gözləyirik ki, Türkiyə tərəfindən bu dəmir yolda istifadə verilsin. Ümumiyyətlə istəyirik ki, bu ilin sonunaca yoxsa gələn ildə o da təhlil görünəcək və ondan sonra da hamı biz gözləməmiş Gürcistan-Azərbaycan birlikdə dəhlizi dünya təqdim edir. Ümumiyyətlə, biz müzakirə eləmişik, bildiyimiz kimi, noyabrın 6-sında Azərbaycan prezidenti rəsmi səfərə olacaq bizə və biz müzakirə eləmişik bəzi sənədlərin üstündə necə, hansı sənədlərimizə onu bilər. O səfərin çərçivəsində bəzi məsələlər var idi, humanitar baxımdan, məsələn, Azərbaycan dram teatrı məsələsində də toxunmuşduq və Gürcü tərəfi söz verir ki, bu məsələ öz əksini tapacaq. Zimilitasiyadan söhbət açdıq, biz düşünürük ki, komissiya öz işini davam etdirməlidir. Mart ayında Gürcistan tərəfi Azərbaycanda idi, biz belə razıya gəlmişik ki, çox güman ki, ilin axırınacaq ya bir cürkdən əvvəl 2016-cı ilin əvvəldə bu komissiya növbəti icrası keçirsin ki, hansı məsələlər həll olunmuyor, tezlikli həll olsun. Çünki dinləndərsə, biz strateji əməkdaşlıqdan danışırıq, əvvəldə ki, Azərbaycanla Gürcistan arasında səfər problemi olmamalıdır. Hərəli bu qədərdir, bizə söz verirəm, qarşıq həmkarına. Floor is yours. Dear Minister, dear Minister, dear friends, ladies and gentlemen, it is my great pleasure to be here in friendly Azerbaijan in my new capacity as Minister of Foreign Affairs of Georgia. I highly value exemplary cooperation between our countries, which rests on the solid ground of brotherly relations between our peoples. Let me express my sincere gratitude to Minister Elmar Mammadyarov for the kind invitation and the warm hospitality extended to us. It is remarkable that this is our second meeting in less than a month. The first one was in New York at the UN General Assembly. Today we had an excellent opportunity
to continue discussion on our bilateral agenda, which covers wide range of issues. During our meeting, we once again reiterated reciprocal support to the sovereignty and territorial integrity of both states and reaffirmed our strong intention to enhance political dialogue and further promote strategic partnership. We also welcome existing practice of exchanging the high-level visits, which gains real momentum with the recent visit of the Prime Minister of Georgia to Azerbaijan and scheduled visit of the President Aliyev to Georgia. We touched upon the field of energy, which is the key direction of our cooperation. As you know, Georgia is a consumer of Azerbaijan energy resources, as well as their reliable transit country. In this context, we once again highlighted our strong determination to continue coordinated activities and reiterated the importance of realization of the Southern Energy Corridor. In light of the strategic location of our countries, we refer to our partnership in the field of transport and underline strong determination to promote the smooth functioning of the transport corridor connecting Europe and Asia. In this context, we highlighted special importance for the construction of Baku-Tbilisi-Kars Railway, which will be the shortest and most cost-efficient route on the east-west axis. As to economic relations between Georgia and Azerbaijan, we noted with satisfaction that bilateral trade has reached $1.2 billion. Indeed, our shared goals is to create favorable environment for the business communities in our countries. Nevertheless, it is necessary to enhance coordination in this field as the potential is not fully exhausted. Apart from our bilateral agenda, we focused on our cooperation in international and regional organizations. We welcomed strong interaction in Georgia-Azerbaijan-Turkey trilateral format, which has become a very successful mechanism in regional cooperation. To sum it up, our meeting today has once again highlighted our shared aspiration to deepen ties in all areas of common interest and advance relations between two strategic partners and two friendly nations. With the aim of continuing our result-oriented dialogue, it will be my pleasure to welcome Minister Elmar Mammadyarov in Georgia in the nearest future. Thank you very much for your hospitality and for your interest. Thank you.